Son dövrlər ictimai yaşam müəssisələri və ailəvi istirahət mərkəzlərində müxtəlif növ vəhşi heyvanların nümayiş etdirilməsi halları geniş yayılıb. Bu cür addımların əsas məqsədi müştəriləri cəlb etmək, məkana olan marağı artırmaqdır. Qida Təhlükəsizliyi Agentliyindən bildirildi ki, bu hal heyvanların insanlarla təması və bəzi xəstəliklərin törədicilərinin insanlara ötürülməsi, ölkədə bioloji təhlükəsizliyin pozulması risklərini meydana gətirir. Hazırda bu məqsədlə ölkəmizdə müxtəlif şəhər və rayonlarda monitorinqlər keçirilməyə başlanmışdır və aidiyyəti qurumların iştirakı ilə daha kəskin inzibati tədbirlər həyata keçiriləcəkdir. Tövsiyəmiz ondan ibarətdir ki, qeyd edilən obyektlərin sahibləri öz obyektlərində saxladıqları vəhşi heyvan və quşları aidiyyəti qaydalar gözlənilməklə ya heyvanat parklarına, ya da müvafiq təbiət ərazilərinə buraxılmasını təmin eləsinlər. Ailəvi istirahət mərkəzlərində heyvanların saxlanılması vətəndaşları zoonoz xəstəliklərinin yayılma riski ilə üz-üzə qoyur. Bu heyvanlar tez-tez gəmiricilərlə təmasda olur və nəticədə xəstəlik törədicilər həmin gəmiricilər vasitəsilə obyektin yerləşdiyi ərazidən daha uzaqlara yayıla bilir. Beləliklə bu infeksiya epidemioloji xarakter daşıyır. Birinci təmas vasitəsilə keçə bilər bizə və yaxud da heyvanın dişləməsi və yaxud da cırmıq atması nəticəsində keçə bilər. Heyvanların nəcisi və yaxud da sidik ifrazının hər hansı bir yerdə bulaşması və bizim ona kontakt qurmağımız nəticəsində keçə bilər. Bəzən ola bilər ki, heyvanın hər hansı bir askırması, hava damcı yolu ilə insana keçə bilər. Ona görə bəzən biz məsafəmiz yetəri qədər olmadığında təmas etməsək belə, oradakı hava damcı yolu ilə bizə xəstəyə keçə bilər. Ona görə məsafəni də bəzən qorumaqda fayda var. Qeyd edək ki, yaranan təhlükənin qarşısının alınması məqsədi ilə zoonoz xəstəliklərin baş vermə riskinin aradan qaldırılması üçün baytarlıq nəzarətinin gücləndirilməsi haqqında qərara əsasən sentyabrın 25-də vəhşi heyvanların ictimai yaşam müəssisələri və ailəvi istirahət mərkəzlərində saxlaması ilə nümayiş etdirilməsi qadağan edilib.